Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusya Ukrayna'nın mühüm ərazisini işgal edib. Oxu24.com Ukrayna mətbuatına istinadən xəbər verir ki, Madyar Çağrışı nişanlı Ukraynalı komandir bildirib ki, Ruslar əvvəllər Ukrayna silahlı qüvvələrinin nəzarətində olan Solidardakı 7 saylı mədənin sənaye zonasını işgal ediblər. İndi cəbhə Solidardan kənardadır, deyə hərbiçilər qeyd edib.